Bir daha hər vaxtınızda hörmətli tamaşaçılar, Asta və Xəbərin növbəti buraxılışını təqdim edirik. Əvvəlcə bu saatın əsas xəbər başlıqları ilə tanış olaq. Ermənistandan növbəti təxribat. Kəlbəcər rayonu istiqamətində mövqelərimiz iri çaplı silahlardan atəşə tutuldu. Texnofest Azərbaycan Festivalı ziyarətçi qeydiyyatına start verir. Bugündən xüsusi karantin rejimində tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə tələbi ləğv edildi. Sabah müqəddəs Ramazan bayramı ilə bağlı bayram namazı harda təşkil ediləcək? Ramazanda nə qədər fitrə çıxarılmalıdır? Təfərrüatlar Asta və Xəbərdə. Hidrometeorologlardan xəbərdarlıq. Bayramın ilk günündə hava şəraiti qeyri-sabit olacaq. İndi isə ətraflı. Vətən müharibəsində böyük qələbənin əldə olunmasında ordu quruculuğu faktoru əhəmiyyətli rol oynayıb. Xüsusilə peşəkar hərbi kadrların yetişdirilməsi Silahlı Qüvvələrin Ali Baş Komandanının hər zaman diqqət mərkəzindədir. Prezident İlham Əliyevin aprelin 30-unda Xüsusi Təyinatlı Qüvvələrin yaradılmasının 23-cü il dönümü münasibəti ilə ən sayılı hərbi hissənin açılışında çıxış edərkən ərazi bütövlüyümüzün bərpasında xüsusi təyinatların rolunu xüsusi vurğulaması ordu peşəkarlığının prioriteti olduğunu göstərir. Xüsusi təyinatların vətən müharibəsindəki qələbəmizdə çox böyük payı var. Mən Ali Başkomandan kimi bunu bilirəm və bu barədə Azərbaycan ictimaiyyətinə də öz sözlərimi demişəm və bütün Azərbaycan xalqı bunu bilir və düşmən də bunu bilir. Müharibənin ilk günlərindən kəndlərimizin azad olunması düşməni sarsıtdı. Budur Azərbaycan xalqının mənəvi keyfiyyətləri, budur milli ruhumuz, vətən sevgisi, bizi irəliyə aparan vətən sevgisidir. Ancaq eyni zamanda hazırlıq, peşəkarlıq. Xalqımızın öz torpaqlarına olan həsrətinin sona çatmasında rəşadətli ordunun əzimkarlığı vacib nüansdır. Xüsusi təyinatlı qüvvələrin müharibənin ilk günlərindən öndə olması, verilən tapşırıqları uğurla icra etməsi düşməni qəflətə saxladı. 1999-cu ildə ümumilli lider Heydər Əliyevin fərmanı ilə yaradılan xüsusi təyinatlı qüvvələrin formalaşmasında 1-ci Qarabağ müharibəsinin zabit və gizirləri fəal iştirak ediblər. 2-ci Qarabağ müharibəsində isə həmin peşəkarların yetirmələri müəllimlərinin yolunu uğurla davam etdirərək düşmənə sarsıdıcı zərbə indirdilər. Bizim bütün əsas həlledici əməliyyatlarımızda xüsusi təyinatlar ön sıradaydılar. Digər hərbi birləşmələrlə birlikdə şəhər kətlərimizi azad edən xüsusi təyinatların rolunu mən xüsusilə vurgulamaq istəyirəm. Və uğurlu əməliyyatlardan sonra yolumuz Şuşaya açıldı. Müharibənin ilk günündən son gününə qədər hədəfimiz Şuşanın, bizim Qarabağın tacı olan əziz şəhərimizi erməni tapdağından azad olunması idi. Və buna nail olduq. Buna siz nail oldunuz. Xüsusi təyinatlar nail oldu. Ermənistan silahlı qüvvələri, Azərbaycan xüsusi təyinatların adı gələndə titrəməyə başlayırlar. Onların canlarında olan bu xof bugünə qədər çıxmayıb və çıxmayacaq. Hərbi taktikanın uğurla seçilməsindən əlavə hərbiçilərin qətiyyəti, döyüş tapşırıqlarını uğurla icra etməsi zəfər yolunun yaradılmasında vacib amil idi. 21-ci əsrin müharibəsini aparan Azərbaycanın qalib ordusunun hər bir əskəri, o cümlədən xüsusi təyinatlı zabiti düşməni hər an vahimədə saxlamaq qüdrətindədir. Onun hünər və şücaəti qalib xalqın və müzəffər Ali Baş Komandanın iradəsini əks etdirir. Azərbaycanın təhlükəsizliyi etibarlı əllərdədir. 2-ci Qarabağ müharibəsindəki sözlərlə yekunlaşdırmaq istəyirəm. Qarabağ Azərbaycandır. Rüstəm Mikayılzadə, Rauf Məmmədov, ASTV Xəbər. Kəlbəcər rayonu istiqamətində mövqelərimiz iri çaplı silahlardan atəşə tutulub. Aprelin 30-u saat 20:55-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Dövlət Sərhədinin Basarkeçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqəsində yerləşən Azərbaycan ordusunun mövqelərini iri çaplı silahlardan atəşə tutub. Bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb, şəxsi heyət və texnikamızda itki yoxdur. Hazırda qeyd olunan istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Məlumatı Müdafiə Nazirliyinin mətbuat xidməti yayıb.
Ötən il iyunun 4-də Kəlbəcər rayonunun Susuzluq kəndinə gedən yolda minaya düşərək şəhid olan jurnalist Məhərrəm İbrahimovun doğum günü münasibətilə yaşadığı evdə xatirə lövhəsinin açılışı olub. Açılış mərasimində şəhid jurnalistin ailə üzvləri, həmkarları və ictimaiyyət nümayəndələri iştirak ediblər. Şəhid jurnalist Məhərrəm İbrahimovun barəlifinin və xatirə lövhəsinin bir vaxtlar yaşadığı Binəqədi rayonunda Rəsulzadə qəsəbəsində açılışı onun doğum gününə təsadüf edir. Mərasimə toplaşanlar şəhid jurnalist haqqında xatirələrini bölüşdü. Onun döyüş bölgəsində göstərdiyi şücaətlə söhbət açdılar. Bizim üçün mənəvi xarakter daşıyan tarixi bir günü yaşadıq. İştirakçılar çox sağ olsunlar, dərin təşəkkürümüzü bildirik ailə adından. Məhərrəm haqqında danışanda mən həmişə qürurla danışıram. Məhərrəm mənim təkcə qardaşım yox, həm də həmkarım olub. Ona görə də mənim üstümə iki qat yük düşür. Mənim yeganə görəcəyim iş Məhərrəmin adının əbədləşdirməsində bağlıdır. Və inşallah əminik ki, zaman-zaman tədbirlərimizi həyata keçirdəcəyik. Sən jurnalist adamsan, susa biləcəksən mi? Öz başına gələni yaza biləcəksən mi? Yazma vətən yazından, qiymətini almışsan. Bu dəfə tarih yazıb, tarihi yazmışsan. Xatırladaq ki, xidməti vəzifələrinin icrası ilə əlaqədar işğaldan azad edilmiş Kəlbəcər rayonuna ezam olunmuş bir qrup jurnalisti aparan KAMAZ markalı sərnişin avtomobilinin ötən il iyunun 4-də rayonun Susuzluq kəndi istiqamətində tank əleyhinə minaya düşməsi nəticəsində Azərbaycan müxbiri Məhərrəm İbrahimov, Azərbaycan televiziyasının operatoru Siraz Abışov və Kəlbəcər rayon icra hakimiyyəti başçısının Susuzluq kəndi inzibati ərazi dairəsi üzrə nümayəndəsinin muavini Arif Əliyev həlak olublar. Onların xidməti dövlətimizin başçısı İlham Əliyev tərəfindən də yüksək qiymətləndirilib. Üçüncü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif ediliblər. Elmin İbadov, Elçin Tağıyev, ASTV Xəbər. Şəhid həmkarlarımızı bir daha hörmətlə anırıq. Davam edir. Ermənistanda ictimai-siyasi gərginlik daha da artır. Bir həftədir hökumətin istefası tələbi ilə keçirilən aksiyaların davam etdirilməsinə qərar verilib. Nikol Reddol, Nikol Satqın şiarları isə təkcə paytaxt küçələrini deyil, şəhərlər arası yolları da bürüyüb. Kütləvi ixtişaşlara rəhbərlik edən Ermənistan parlamentinin sədr müavini İşxan Sağatelyan və ölkənin keçmiş milli təhlükəsizlik xidməti sədri, parlamentdəki Şərəfim Var blokunun rəhbəri Artur Vanitsiyandır. İravanda baş verən ixtişaşların qarşısını almağa cəhd göstərən polis qüvvələri ilə etirazçılar arasında toqquşmalarda yüzlərlə fəal həbs edilib. Onlardan 20-si müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Həbs olunanların əksəriyyəti daşnaqları dəstəkləyən tələbələrdir. Bugün saat 19:30-da isə müxalifətin ya oğlum ya ölüm devizi ilə İravanın Azadlıq meydanında ümumxalq mitingi planlaşdırılır. Medianın yaydığı məlumata görə artıq paytaxta yaxın bölgələrdən və iri şəhərlərdən xüsusilə Üçkilsə, Qəmərli, Ellər və Uluxanlıdan etirazçıların İravana axını başlayıb. Hökumət isə etiraz aksiyalarının qarşısını almaq üçün paytaxtın əsas yollarında polis postları qurub. Bölgələrdən İravan istiqamətində hərəkət edən iri tutumlu ictimai nəqliyyat vasitələrinin hərəkəti tam məhdudlaşdırılıb. Gümrü, Kilsə və Araz dəyəndən paytaxta hərəkət edən elektrik qatarlarının fəaliyyəti də dayandırılıb. Ermənistan mətbuatı bu səhərdən ölkə ərazisində internetin məhdudlaşdırıldığı barədə də xəbərlər yayıb. Aydın Eyvazov, Rüstəm Mikayılzadə, Toğrul Quluzadə, ASTV Xəbər. Ukraynada müharibənin 67-ci günüdür. Artıq bir müddətdir mühasirədə olan Azovstal zavodundan 46 mülki şəxs çıxa bilib. Bu arada Birləşmiş Ştatların Ukraynaya dəstəyi davam edir. Mariupolda mühasirədə olan Azovstal metallurgiya zavodunun ərazisinə bitkiş yaşayış binalarını 46 mülki şəxs humanitar dəhliz vasitəsilə tərk edib. Bu barədə Rusiyanın Müdafiə Nazirliyi məlumat yayıb. Əməliyyat Ukrayna və Rusiya tərəfi sükut rejimi ilə bağlı razılığa gəldikdən sonra mümkün olub. Təxliyə olunmuş şəxslərə tibbi və qida yardım edildiyi bildirilir. Azov batalyonu isə
Zavoddan qadın və uşaqlar da daxil olmaqla 20 nəfərin çıxdığını iddia edir. Bu arada Amerika Birləşmiş Ştatları Konqresinin Nümayəndələr Palatasının sədri Nancy Pelosi Kiyevdə səfərdədir. Səfər çərçivəsində o Ukrayna prezidenti Volodymyr Zelenski ilə görüşüb. Zelenski vurğulayıb ki, Amerika Birləşmiş Ştatları Qərbin Ukraynaya dəstəyinin lideridir. O, Birləşmiş Ştatlara Ukraynanın suverenliyi və ərazi bütövlüyünün qorunmasına kömək etdiyinə görə minnətdarlıq edib. Öz növbəsində Pelosi mübarizəyə görə Ukraynaya təşəkkür edib və Amerika Birləşmiş Ştatlarının bu mübarizə bitənə qədər rəsmi Kiyevin yanında olacağını vurğulayıb. Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinken isə Ukraynanın Xarici İşlər Naziri Dmitri Kuleba ilə telefonla danışıb. Amerika Birləşmiş Ştatları Dövlət Departamentindən bildirilib ki, tərəflər Amerika Birləşmiş Ştatları diplomatlarının Kiyevə qayıtması perspektivlərini müzakirə ediblər. Onlar həmçinin Amerika Birləşmiş Ştatları administrasiyasının Ukraynaya təhlükəsizlik, iqtisadi və humanitar yardım üçün 33 milyard dollar yardımın ayrılmasına dair Kongresə göndərdiyi sorğuya da toxunublar. Xavər Əliyeva, İlkin Cəlilzadə, ATV Xəbər. Texnofest Azərbaycan Festivalı ziyarətçi qeydiyyatına start verir. 26-29 mayda Bakıda keçiriləcək regionun ən böyük tədbiri olan Texnofest Azərbaycanda ziyarətçi olaraq iştirak etmək istəyənlər müvafiq elektron səhifəsi üzərindən qeydiyyatdan keçərək bilet əldə etməlidir. Qeyd edək ki, festivala giriş biletinin əldə olunması hər bir Azərbaycan vətəndaşı üçün ödənişsizdir. 4 gün boyunca davam edəcək festivalda bir şəxsiyyət vəsiqəsi ilə yalnız bir bilet əldə etmək mümkün olacaq. Ziyarətçilər əldə etdiyi biletin üzərində qeyd olunmuş tarixdə festivala giriş imkanı əldə edəcəklər. Bununla yanaşı festivalın açıq ərazisində təşkil olunan sərgi və pavilyonlara baş çəkmək üçün ziyarətçilərdən COVID-19 sertifikatı tələb olunmur. Qapalı məkanlarda keçirilən tədbirləri canlı izləmək üçünsə mütləq qaydada COVID-19 vaksin və ya immunitet sertifikatı təqdim edilməlidir. Bugündən xüsusi karantin rejimində tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə tələbi ləğv edilib. Nazirlər Kabinetinin qərarına əsasən beynəlxalq hava limanı ərazisində və təhsil müəssisələrində tibbi maskalardan istifadə artıq məcburi xarakter daşımır və yalnız tövsiyə edilir. Sabah dünya müsəlmanları müqəddəs Ramazan bayramını qeyd edəcək. Ramazan bayramı harda? Bayram namazı daha doğrusu harda təşkil ediləcək? Bu Ramazanda nə qədər fitrə çıxarmaq tövsiyə olunur? Suallara əməkdaşımız Səkinə Hacıyeva aydınlıq gətirib. İzləyək. İslam dünyası Ramazan bayramı ərəfəsindədir. Hicri qəməri təqvimlə Şəvval ayının birində başlayan və bir neçə gün davam edən bu bayram orucluğun bitməsi ilə əlamətdardır. Azərbaycanda may ayının 2-si, 3-ündə orucluq ayı bitir, yəni Ramazan bayramıdır. Ramazan bayramı müsəlmanların bayram namazı ilə başlayır. Ölkəmizdə Ramazan bayramı namazı Göy Məscid və Əjdərbəy Məscidində mayın 2-si saat 9-da, Təzəbir Məscidində isə saat 10-da qılınacaq. Digər məscidlər də namazlarını 9 və ya 10-da təşkil etməkdə azaddılar. Ramazan ayının oruç tutmaqdan savayı digər vacib əməli fitrə zəkatının çıxarılmasıdır. Ramazan bayramının digər adı da elə fitr bayramıdır. Ehtiyacı olan şəxsə ödənilməli olan yardımın miqdarını din müəyyən edir. Qədim zamanlardan müxtəlif ölkələrdə bu məbləğ dənli məhsulların maya dəyərindən asılı olaraq hesablanır. Fitrə zəkatının zöhr namazına dək verilməsi məsləhətdir. 10-15 manat civarında verilməlidir və təbii ki 3 kilo buğda, 3 kilo xurma, 3 kilo kişmiş və düyü məmulatları nəzərdə tutulur. Və eyni zamanda ola bilər bir insanın o miqdarda gücü çatmazsa və yaxud aşağı səviyyədə mümkündür ki, etsin. Yəni 3 manata qədər də mümkündür, ailə başına çıxarda bilsin. Bu günləri təbii ki, bazarlarda elə xurmalar var ki, onların kilosu 25 manat, 30 manat civarındadır. Zəngin insanlar təbii ki, fitrə zəkatını çox çıxarda bilər. Oruc tutmaq savabdan ziyadə həm də sağlamlıqdır. 30 gün ac qalan bədən möhkəmlənir, orqanizm yenilənir. Bayram günü orqanizmə həddən artıq kalori ilə yükləmək ciddi fəsadlar törədə bilər. Yüngül protein, balıq kimi misal üçün proteinlər məsləhət görülür. Salat qıdaları, mayonezsiz, tərəvəzlərlə, zeytun yağında, limonlu və s. salatlar məsləhət görürük. 9-dan sonra çalışıb yeməməyə özən göstərmək lazımdır. Ara yeməklər kimi isə hər bir insanın rejiminə uyğun ara yeməklərdən, yüngül qıdalardan istifadə eləmək olar.
Bayram günlərində bol su içmək də orqanizmin fəaliyyətinə müsbət təsir edəcək. Səkinə Hacıyeva, Zahar Dadaşov, ASTV Xəbər. Ramazan bayramı ilə əlaqədar Bakı Beynəlxalq Avtovağzal kompleksi hərəkət intensivliyi və sərnişin axını nəzərə alınaraq tam gücü ilə fəaliyyət göstərir. Sərnişin sıxlığının qarşısını almaq üçün xətlərə əlavə avtobuslar cəlb edilib. Bayram və qeyri günləri ilə əlaqədar sərnişinlər paytaxt Bakıdan bölgələrə və həmçinin əks istiqamətdə axın edirlər. Bu müddətdə sərnişinlər həm onlayn, həm də yerindən biletləri əldə edə bilirlər. Sərnişin sıxlığı nəzərə alınaraq hərəkətin səmərəli təşkili üçün xətlərə əlavə sayda avtobuslar buraxılır, reislərin müntəzəmliyi təmin edilir. Texniki sazlığı olmayan avtobuslar, eləcə də antisanitar vəziyyətdə olan avtobuslar reislərə buraxılmır. Qiymətlərdə heç bir fərq yoxdur. Yəni, əvvəllər necə Tarif Şurasının təyin etdiyi qiymətlərlə eynidir satış. Məsələ, ən xırda, ən yaxın reisləri desək, Quba 4 manat, məsələ, Şabran 2 manat 90 qəpik, uzaq reislərdən Qazax Qırmızı Körpü reisi 11 manat 90 qəpik, Gəncə 8 manat 40 qəpik. Reislər arasında intervallar, həmçinin kassaların buraxılış qabiliyyəti nəzərə alınmaqla, bilet satışında vaxt itkisi olmaması üçün əlavə kassalar xidmət göstərəcək. Qiymətlər necə idi? Yəni qiymətlər siqanillərdir. Bəli, münasibdir. Neçə aldınız yəni, konkret olaraq? 7 manat 40 qəpiyə. Yəni ötən günlərdən fərq var? Açıq ötən günlər bilmirəm nə qədərdir. Yəni bu gün gəldim, aldım, rahatlıqdan əldə elədim. Biletləri necə yerində əldə elədiniz yoxsa? Bəli, yerində rahat gəldim. Növbəyə durdum, bileti aldım. Sağ olsunlar, avtobusda da gəldim, qəbul elədilər. Beşimizi qoyduq, yükümüzü yığdıq. İndi salamatçıl olsa gedəcəyik. Biletləri qabaqçadan və gündəlik satış kassalarında, eləcə də avtovağzal.az saytı vasitəsilə onlayn qaydada əldə etmək mümkündür. Qeyd edək ki, son 2 gündə reislərdə 17.058 sərnişin daşınıb. Toğrul Quluzadə, Zahar Bayramov, ASTV Xəbər. Çoxlarının evində uzun müddət istismar edilmiş və hazırda istifadəyə yararsız elektrik batareyaları mövcuddur. Əksəriyyətimiz bu enerji artıqlarının zərərlərindən xəbərsiz idi. Əslində isə belə batareyalar insan sağlamlığı üçün təhlükə yaradır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşəbbüsü ilə təşkil olunan aksiyada elə bu mövzuya həsr olunub. Əməkdaşımız Neftula Məmmətlinin sujetini izləyək. İstifadə yararsız elektrik batareyaları təhlükəli tullantı hesab olunur. Bu, enerji yığıcılarının təsadüfi zibil qutularına atılması, ətraf mühitlə təması böyük təhlükələr yarada bilər. Onun tərkibindəki zərərli maddələr torpağa və yeraltı sularına qarışa və ekosistemi alt-üst edə bilər. Batareyaları təhvil ver, təbiəti qoru aksiyası da belə təhlükələrin qarşısının alınmasına xidmət edir. İstifadəyə yararsız elektrik batareyalarının toplanması məntəqələrinin genişləndirilməsi məqsədi ilə yeni bir layihəyə start verilib. Batareyaları təhvil ver təbiəti qoru şüarı altında keçirilən aksiyada müxtəlif yaş qrupundan olan insanlar iştirak ediblər. Aksiyanın keçirilməsində məqsəd vətəndaşları təhlükəli və istifadə yararsız olan batareyaların mənşə tullantılarını qarışdırılmasına yol verməməyə, tullantıların çeşidlənməsi qaydalarına riayət etməyə və batareyalar üçün ayrılan xüsusi qutulardan istifadəyə təşviq etməkdir. İşlənmiş batareyalar üçün qutular ilkin olaraq təyin olunan hipermarket, superstor və supermarket filiallarına yerləşdirilib. Tədbirdə batareyaların zərərləri barədə müxtəlif çağırışlar hazırlanaraq təqdim olunub. Biz batareyaları xüsusi yerlərdə toplamalı və onları xüsusi yerlərdə basdırmalıyıq ki, təbiətə və özümüzə zərər verməsin. Mən burada yığdığımız batareyaları həmin xüsusi qabların içinə atdım. Uşaqlara balaca yaşlarından hansı növ tullantıların çeşidlənməsini, onların harada zərərli və yaxud zərərsiz olması haqqında məlumatlandırırlar, onlara yönləndirirlər. Hətta uşaqlar da bizi yönləndirir evdə ki, bunu saxlayaq, bu bizə lazım olar və yaxud bunu çeşidləyək, yəni çox güzel. İşlənmiş batareyaları digər tullantılardan ayırmaq onların ətraf mühitə və insan sağlamlığına mənfi təsirləri ilə bağlı maarifləndirici söhbətlər aparılıb. Tullantı batareyaların geri dönüşümü üçün xüsusi tullantı qabları yerləşdirmişdik. Vətəndaşlar bura yaxınlaşaraq öz istifadə olunmuş batareyalarını bura təhvil verə bilərlər. Kifayət qədər maraq var. Uşaqların bu qədər həvəsli olması bizi çox sevindirir. Çünki gələcək gənclərin əlindədir. Marketlər şəbəkəsinin filiallarında batareyalı qabları quraşdırılıb, yerləşdirilir və bundan sonra isə bu regionları əhatə edəcək, digər daha çox məntəqələri əhatə edəcək. Yəni biz artıq tək bir marketlər şəbəkəsində yox, demək olar ki, əl çatanlığı təmin etmək üçün bir neçə istiqamətdə onların yerləşdirilməsini təmin edəcəyik.
Layihə ətraf mühitin mühafizəsi, insanların sağlamlığının qorunması ilə yanaşı, həm də tullantıların azaldılması və təkrar emalın təşviqinə də xidmət edir. Ümumilikdə isə aksiya çərçivəsində gün ərzində 30 kilogramdan çox batareya yığılıb. Niftullah Məmmədli, Urfan Əliyev, Rauf Məmmədov, ASTV Xəbər. Hidrometeoroloqlar dəyişkən hava şəraiti ilə bağlı xəbərdarlıq ediblər. Bəzi bölgələrdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi ehtimal var. Mülayim qərb küləyi əsəcək, ara bir güclənəcək. 21-26 dağlarda 11-16 dərəcə isti olacağı ehtimal edilir. Avtomobil yollarında gözlənilən vəziyyət də açıqlanıb. Səhər və axşam saatlarında bəzi magistral avtomobil yollarında dumanla əlaqədar olaraq görünüş məsafəsinin məhdudlaşacağı gözlənir. Bakıda və Abşeron yarımadasında isə hava şəraiti dəyişkən bulutlu olacaq, ara bir tutulacaq, əsasən yağmursuz keçəcək. Ara bir güclənən şimal qərb küləyi əsəcək. Bu saatda bu qədər hörmətli tamaşaçılar. Ən son məlumatları daim yenilənən sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik.